Gəncədə məişət zorakılığına qarşı layihənin təqdimatı olub. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurası gənclərin sosial problemlərinin həllinə kömək adlı yeni layihəyə dəstək verib. Məqsəd bu tip zorakılıqlara məruz qalan şəxslərə könüllü xidmət göstərmək və bu istiqamətdə gənclərin biliklərini, bacarıqlarını artırmaqdır. Məişət zorakılığı qurbanlarına könüllü psixososial yardımların göstərilməsini, hüquqi yardımı təbliğ eləyək, eyni zamanda cəmiyyətin müxtəlif qrupları bu haqda məlumatlandırılsın və gələcəkdə zorakılıq qurbanı olan şəxslərə psixososial yardımların göstərilməsi üçün gənclərin bir şəbəkəsi yaradılsın ki, onlar bu hüquqdan istifadə edə biləcəklər.